Ata Abdullayev kimdir? Zamanında Nəsimi rayon polis idarəsi rəisinin ailə sürücüsü işləyib. Daha sonra bəylər Əyyubovun tapşırığı ilə himayə olunduğu deyilir. Ən son bəylərin onu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədova tapşırdığı və Salihin də ona daydaylıq etdiyini bildirilir. Ölkə başı İlham Əliyev ilə Ata Abdullayevi məhz bəylər Əyyubov görüşdürüb Avstriyanın paytaxtı Viyanada. Özü Qərbi Azərbaycan, Amasiya, Güllü Bulaq kəndindəndir. 2008-ci ildə oğurluq dələduzluq maddəsi ilə icbari iş alıb. Atası və qardaşı öldürülüb. Özü bir neçə dəfə məhkəmələrdə üzə duranlıq edib. Aksiyalarda o zamankı Nəsimi polis rəisinin izni ilə etirazçıları dağıdıb, onlara qarşı zorakılıqlar edib. Hazırda blogerlik adı ilə şüvənlik edir. Bu sahədə tapşırıqları isə ölkə başı İlham Əliyevin köməkçisi Əli Həsənovdan alması ilə bağlı sosial şəbəkələrdə söhbətlər gedir. Əli Həsənov isə bunu təkzib edib. 2003-2004-cü illərdə Qarabağ klubunun əvəzedici heyətində oynayıb. Şahin Diniyevin avtağı tutanı olub. Ata Abdullayev həm də İdeal qazetin əməkdaşıdır. Təsisçisi Nazim Quliyevdir. Onun yanında işləyir, yaxınıdır. Bakıda bir çox yerdə obyektlər işlədir. Əsasən dönərçi və tantunilər. 28 mayda Köz Dönər Tantuni adlanan kafe Ata Abdullayevə məxsusdur. 28 may 11 ünvanında yerləşən Çayxona kafesinin də Ataya məxsus olduğunu deyilir. Bir dənə də internet klubu var. Ata Abdullayevin diplomatik pasportu var. Robert Əyyubovun sayəsində əldə edib. İstədiyi ölkəyə istədiyi vaxt vizasız gedib gələ bilir.